Əvvəlcə qapını döyərək mənzildə kiminsə olub-olmadığını müəyyənləşdirib. Sonra isə qapını sındırıb, oğurluq edib. Qaradağ rayonunda evdən küllü miqdarda pul və qızıl ziynət əşyaları oğurlayan şəxs saxlanılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinə verilən məlumata görə zərər çəkən polisə məlumat verərək naməlum şəxsin kilidi sındırıb mənzilə daxil olduğunu və oradan 41 min ABŞ dolları, 23 min manat, eləcə də 50 min manat dəyərində qızıl ziynət əşyalarının uğurlandığını bildirib. Polis əməkdaşları tərəfindən həyata keçirilən tədbirlərlə cinayət əməlini törətməkdə şübhəli bilinən əvvəllər dəfələrlə məhkum olunmuş paytaxt sakini Ülvi Hacıyev müəyyən olunaraq saxlanılıb. Araşdırmalarda Ülvi Hacıyevin Lökbatan qəsəbəsinə yerləşən daha bir evdən oğurluq etməsi məlum olub. Qaradağ rayonunda Lökbatan qəsəbəsində qapını döymüşəm, müəyyənləşdirmişəm ki, evdə heç kim yoxdur, qapını sındırıb oradan oğurluq etmişəm. Oğurluğa girdiyim evdən küllü miqdarda pul idi, manat idi, dollar idi, bir də qızıl götürmüşəm. Pulların və qızılların bir qismini polislər məni tutanda polislərə təhvil vermişəm, qalan bir qismini də xərcləmişəm. Faktla bağlı cinayət işi başlanıb. Günel Qədimova, Qulam Rizə Səfərli, Xəzər Xəbər.